çox çətindir. Yorucudur həqiqətən, çünki tarixdən açıqlamıram. Gəlin bizi çəkin. Aprel ayında inşallah olacaq. Tarixi tam açıqlamıram. Aprel ayında olacaq. Zaten media qapalı olmağını planlayırıq. Nə qədər qapalı olsa zaten paylaşılacaq. Orası ayrı. Amma belə biz özümüz yana özü olaraq medianı dəvət eləməyəcək ki, gəlin bizi çəkin. Kimsi görmürüm ben, səndən daha güzel. Təbii ki, media nümayəndələri dostlarımız olacaq qonaq qismində, amma belə yana belə bir planımız yoxdur. Həm iş, həm toya hazırlaşmaq çətin deyil? O, çətin deyil, çox çətin. Yorucudur həqiqətən, çünki ikisi bir arada indi toy hazırlığı görən insanlar daha yaxşı bilir də necə çətin olduğunu. Bir də üstünə işlə əlavə olunanda çox çətin olur.